Salam dəyərli izləyicilər, hər kəs xoş gördük. İzləyicilərimizin xahişi ilə belə bir xatırlatma eləmək istəyirəm. Deyirlər ki, deməsəz yadımızdan çıxır. Ona görə də deyirəm. Yaddan çıxartmayın ki, kanalımıza abunə deyilsinizsə də abunə olmaq lazımdır və videolarımızı like eləmək lazımdır. Və bugünləri mən sizə maraqlı bir təsərrüfat sirləri göstərirəm. Qarpız bilir ki, yemiş qarpız torpağın üstündə əkirlər. Bu günləri biz eksperiment üçün bunu qaldıracaq yuxarı və qarpızlar artıq meyvə gətirəndə onları göydən asacaq, göydən hamısı sallaqlı qalacaq belə. Yəni ki, təxminən bax belə bir şey olacaq. Görürsünüz, qarpızlar hamısı sallanır göydə. Yəni yerdə olmayacaq, qarpız da belə formada bax belə sallanacaq. Görürsünüz hamısı. Bax belə bir formada qarpız olacaq. Baxın, məsələn bu. Görürsünüz, baxın. Yoxa çıxdı. Yığa bilsən günəyə, hərəkətdə olsun. Sağ olun, yığıram. Bunu boşaldırsan? Köynəyə soyunda yamyaşıl olacaq. Yaxşı, onu da özü boşaldır. Yəni, köynəyə soyun deyərdim. Birini de yiyelim.
Kaynadı, kaynadı bu. Zehran çağıran. Maşallah olsun, yatağın yıkayına bak. Thank you.
her şey organik. Bu hakikaten obelisimo. Değerli izleyicilerimiz birçokları rehber bölmesine yazırlar ki o günler o kendi sütlü kendi içtiğiniz bəhbəhindən keşek tadır mı, ondan almağa değer mi, adı nədir? Valla adını deyəndə deyirlər ki reklam edirsiniz. Deməyəndə də deyirlər ki deməliyiz. Adını təxminən yadımdan çıxıbdır, burada şəklini tapsan göstərəcəm ekranda. Çox dadlı bir qənddir. Adı da desin maestrodur. Gedib ala bilərsiniz. Sarımsaq turşusunu Günel istəmirdi. Mən bunu dedim ki, qoysun. Bu, qışın antibiotikidir. Hər bir dərdin dərmanıdır. Sarımsağı mən özümə məxsus formada qoyacağım. Acı biber qoydum. İstiyot qoyuram, dənə istiyot. Soyuq suya 3 xörək qaşığı buz tökürəm. Tökürəm sarımsağın üzərinə.